Salam hörmətli qonaq izləyicilərimiz, Masadzır qəsəbəsində Şok Marketin arxasında çox gözəl bir 2 mərtəbə, 4 otaqlı evimiz satışa çıxıb. Burada gördüyünüz kimi e, çöl divarda tarçofqalanıb, emosiyalanıb. Qonaq hörmətli qonaq izləyicilərimiz, evimizin mənd çöl tərəfindən birinci növbədə sizə izahımı verim və gördüyünüz kimi burada evin sağ tərəfi bomboşdur, arxa tərəfi də boşdur. Sol tərəfində də 3 metr məsafə var evlə evin arasında. Yəni ev e, 4 dövrəmə havalıdır bir sözlə. Yəni hava çəkən yerləri çoxdur. Və burada ağac göləkmə üçün ətraflı göstərdim ki, yeri var burada. İstəyə görə sol tərəfdən yəni təmirlərdən çıxarıb ağac göləkmə üçün yer düzəltmək olar. Podvalı var. EMS harcı 7-8 daş hündürlüyə yerləşir və bir də xatırladım hörmət panazlər dəzərlərimiz. Bak, bu gördüyünüz düz yolu asfaltlı yoldur və buradan da birbaşa ə, şəhərə, metroya, avtobus xətti gedir. 569 nömrəli avtobus Çox Marketin arxasından evimiz yerləşir. Və sən bir də mən evimizin fasad görünüşünü görsədim, bax belə bir gözəllikdə fasad görünüşüdür və gördüyünüz kimi yenə də dediyim kimi evin sağ-solu açıqdır, qabaq, arxası açıqdır, yəni evə dörd dövrəmə günəş deyir. Hə, prikeanlar və ağlar daşla döşənmədir. Hətta isə tamet daşına döşənmədir. Hə, döşənmədi. Bu sol tərəfdə gördüyünüz kimi yoldur və qabaq tərəfdə yoldur. Kanalımıza abunə olmağı bilməyin unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiz. Evimiz bir də xatırladım ki, 4 otaqdan ibarətdir. Gördüyünüz tamamilə fərqli bir dizayndır. Prikean üstü mərmərlə döşənmədir. 2-ci mərtəbə qalxan pilləkandır və 1-ci mərtəbə bir qonaq otağı və mətbəx yerləşir və sanuziat. 1-ci növbədə məsəl mətbəxi ilə tanış edirik. Mətbəx də yetərincə genişdir, hörmətli qonaq azizlərimiz. Burada da qaz xətti, şəffətli elektrik xətti və kanalizasiya xətti tam hazır formada çəkilib. Mətbəx mebelinin altı isə betlaqla döşənilib ki, yəni mətbəxin altı daim möhkəm olsun və baş tərəfdə də gördüyünüz kimi TV kimi çəkilib burda elektrik xətti çəkilib burda. Missiyon elektrik rozetkaları, korcatorlar qoyulub və pompa xətti necə çəkilib gördüyünüz kimi. kimi. Yerəsə hündür yerdə yerləşən mətbəx kanal zəlzəriz yolun üst tərəfində yerləşir. Burası isə evimizin qonaq otağıdır. Qonaq otağıdır, yetərincə gördüyünüz kimi genişdir, rahatdır. Deməli, qonaq otağı hardasa ə, 35 40 kvadrat dəyərləriniz. Aboylar da çox gözəl aboylardır. Və birinci mərtəbədə yerləşən sanuzelə məsələ göstərdim. Gördüyünüz kimi qapılar da yaxşı qapılardır. Yəni ucuz qapılar deyil. Burası sanuzeldir. Burada da gördüyünüz kimi multaza e, və ümumiyyətlə burada bütün avadanlıqlar yerləyib burada və buradan nə mənsur yoxsan evimiz poşa daşla tikilib. Dəc sol tərəfdən 4 dövrəmə qoşa daşnıçı və manat betonudur. Bura isə plastikdan forçkası qoyulacaq. Evdə xırda para işlər tamamlanmışdı. Qalıb. Onlar da tam təhvil veriləcək. Hörmətli kanal zəhləmi, bura isə evimizin kvadratka üçün nəzarət olunmuş yerləri 6-dır. İstəyə görə bura qapı da qoyomoqlar, istəyə görə yəni bir açıq formada saxlamoqlar. İndi isə mən qalxıram sizi ikinci mərtəbəsini tanış etməyə hörmətli kanal zəhləmis. Xatırladım ki, bura tam yaşayış olan bir yerdir. Yəni 4 dövrə məhəllə yaşayış olan yerdə artıq evlərimizdən biri satılıb. 1 5 otaqlı evimiz satışda qalıb, 3 sotun içində və bir də bu evimiz var, satışda. 5 otaqlı evimiz 3 sot torpaq sahəsi üzərində yerləşir. Onun qiyməti fərqlidir. Amma bu evimizin, evin qiymətindən irəliən dəyərləndirməsini də tanış edəcəm. Bura isə gördüyünüz kimi sanuzerdir. Sanuzerdə gəl də bütün avadanlıqlar qoyulub. Və İkinci mərtəbədə 3 dənə yataq otağıdır. Bu isə yataq otaqlarından biridir. Burada da bütün qan-qa sıxətləri çəkilib, kombisi də elektrik xətti də bunlar hamısı tam qaydasındadır. Bir də onu mən sizə göstərdim və evimizin arxa tərəfinə də mən siz göstərdim. Bax gördüyünüz kimi açıq bir sahədir. Düzdür, bu torpağın dediyəsi var, amma açıq sahədir. Yəni burada ev tikiləcək. Səbəb elə istər sistemin ən aşağısı minimum 2 metr məsafə saxlayır. 2 metr də yox, daha da çox saxlanacaq niyə görə? Çünki ev orda tikilsə baş tərəfə tikiləcək. Bura isə torpaq, hətta onun torpaq sahəsi qalacaq. Sağdakimiz bax görürsüz bu evlərinə satır bürcü artıq. İçində yaşayışlar var. Bir də xatırladım ki, mərtəbə arası manat betonudur, hörmətli arxəzlərimiz. Bura isə ikinci mərtəbədə yerləşən yataq otaqlarından biridir. Burada da pəncərəsini açım mən sizə göstədim bir başa yola baxır. Yəni bilinir ki, burada artıq ev tikiləcəyi ki, görürüz kimi. Bax, bu gördüyünüz sağdakı evimizsə, 5 otaqlıdır, 3 su torpaq atası üzərində yerləşir. 113 min manata satışa çıxıb. Və burada sonuncu otağımla məs tanış edim. Burası isə ikinci mərtəbədə yerləşən üçüncü otağıdır. Burada da bütün kommunikasiya tam qaydasındadır elektrik və santenik işləri. İndi balkonunda məhsul su tanıdacaq hörmət Xanaz Ləzərimiz. Hörmətli Xanaz Ləzərimiz, bura isə pilləkanın yuxarı tərəfdə gördüyünüz kimi burada da nə balaca nə bir profor sistemidir. Evimizin qiymətini də məsən tanıdı hörmət Xanaz bəyim. 93.000 manatda evimiz satışa çıxıb. Real alıcılar sözsüz ki, endirib alınacaq. Bir də xatırladım, evimiz 4 dövrəmə boş adaş və e Mə, e, manat beton mərtəbəsi manat betonun buradan bir dəyə mən səhiyyətin sayəsində tanış edim. Sənədləri kupca çıxarışdır. Qaz, su, işıq, mərkəzi kanalizasiya bunlar hamısı tam qaydasındadır. Real alıcıya sözsiz endirim olacaq. Hörmətli kanal izləyicilərimiz, kanalımıza abunə olma bir növbəni unutmayın. Yeni çıxan evlərlə birinci növbədə siz baxınlı kanalda görə biləsiniz. Bir də xatırladım, evimizin qiyməti 93.000 manatdır. Real alıcıya endirim olacaq. Ətraflı məlumat üçün zəh bura bilərsiz.